Və bir də gördük ki, 5 dənə tank üzərində şəxsi heyətləri. Məlum oldu ki, niyyətləri durub kəndi tankla vurub, bizi hərəkətsiz hala gətirib, tankın üzərindəki şəxsi heyət eyni başağı bizə gəlib sadəcə kontrollə atışlarla hərəmizin başına bir güllə vurmaqla bizi məhv eləmək idi. Tanklar gəlir. 5 dənə tank artıq təsəvvürünüzə gətirin, elə bir mövqeyə düşmüsünüz, üzərinizə 5 dənə tank gəlir. Uşaqlar qayıtdılar ki, düzdür, işlərində ən yaşlısı mən idim, qayıtdılar ki, rəis, neyniyəcəyik? Mən də döndüm sən yerdəki uşaqlara dedim ki, kəlmə şəhadətinizi oxuyun, başqa neyniyəcəksiniz ki? Başqa neyniyə bilərsiniz ki? Artıq уже всё, gedirik. Oturdum səngənin içində, уже artıq dedim, всё da gedirik də, bundan sonra уже bunun çıxış yolu yoxdur. Tankla vuracaqlar. Təminat da gəlmir, yolu bağlayıblar arxadan, mühasirə deyil. Yeməyimiz yox, içməyimiz yox. Sursatımız bitir, artıq уже bitmək üzrədir. Gizli bir dua elədim. Düzdür, ibadət əhliyəm, orada da namaz qılırdım. Gizli bir dua elədim və başımı qaldırdım, tanklara baxdım. Və qabaqda gələn, qarşıda gələn tankın, birinci tankın ermənilər tərəfindən təyir mərmisi var. Bizim indi yaşlı qazilərimiz bilər. Təyir mərmisi görsənən mərmidir. Yəni atılanda onun arxasında 3 millimetrlik leska var. Bu mərmini idarə eləmək üçün. İstiqamətini dəyişmək üçün. Tank hərəkət eləyir, mərmi atılır. Tank gedikcə mərmi də onun üstünə gedir. Yəni o mərminin necə gəlib tankın sol bort hissəsindən dəydiyinin şahidi olduq. Yəni özləri öz tanklarını bilmədən vurdular. Tank partladı. Dalıyca gələn 4 dənə tank avtomatik olaraq dayandılar. 5-ci tanka komanda gəldi ki, fırlan, çıx, biz də fırlanaq, çıxaq. Уже gördülər ki, tanklar vurulacaq. 5-ci tank çatdırıb dönüş eləyənə qədər 5 dənə tankın 5-6 saniyədə necə partlamağını şahidi olduq. Tanklar kül oldu. Üzərindəki şəxsiyyətdəki, yəni bilmirəm, bəzi videolarda görmüsünüzsə, partlayış olanda cəsədlər necə qalxır göyə. Sadəcə o mənzərənin şahidi oldum. Yəni bir kino kimi. Elə bil oturmuşuq, yekə bir planda kinoya baxırıq. بلى إن تصبروا وتتقوا ويأتوكم من فورهم هذا يمددكم ربكم ب5,000 من الملائكة مسومين.